Vitr namazının qılınma formalarından ikincisi vitr namazının 3 rükət olaraq qılınmasıdır. Vitr namazının 3 rükət olaraq qılınması. Və burada, yəni vitr namazını 3 rükət olaraq qılmaq iki formada olur. Vitr namazını iki formada, iki şəkildə 3 rükət olaraq qıla bilərik. Yəni hər iki formada sünnədə varid olur. Onlardan birincisi, 2 rükət qılırıq, salam verib namazdan çıxırıq və sonra da ayrıca 1 rükət qılırıq. Yəni 2 rükət ayrıca qılınır və 1 rükət də ayrıca. Və beləcə vitir 3 rükət olaraq tamamlanır. Yəni 2 salamla. 2 rükət ayrı, 1 rükət ayrı. Bu birinci forma. Və ikinci forması isə bu 3 rükətin yəni salam verilmədən, yəni ikinci rükətdə salam verilmədən dalbadal qılınmasıdır. Yəni 3 rükətin bir salamla qılınmasıdır. Və bunun da dəlili İmam Nəsəinin sünənində rəvayət etdiyi bu hədisdir. Hədisdə deyilir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem vitr namazını yəni 3 rükət qılardı. Yəni 3 rükət qılarkən vitr namazını 1-ci rükətdə Ələ surəsini, 2-ci rükətdə Kəfirun surəsini, 3-cü rükətdə isə İxlas surəsini oxuyardı. 1-ci rükətdə Ələ, 2-ci rükətdə Kəfirun, 3-cü rükətdə isə İxlas surəsini oxuyardı. Yəni vitri 3 rükət qılardı və və lə yusəllim illə fi əxirihin və yalnız onların axırında salam verərdi. Yəni 2-ci rükətdən sonra salam verməzdi. Yalnız 3-cü rükətdə yəni 3 rükəti dalbadal qılardı və axırda salam verərdi. Yəni 3 rükəti bir salamla qılardı. Bu İmam Nəsəinin sünənində rəvayət elədiyi səhih hədisdir. Bu da vitr namazını 3 rükət qılarkən onun ikinci formasıdır. Yəni birinci forması 2 rükəti ayrı qılırsan, salam verib çıxırsan, sonra 1 rükət qılırsan və ya ikinci forması 3 rükəti dalbadal bir salamla qılmağındır. Sadəcə olaraq burada bir şey qeyd edeyim ki, əgər kimsə 3 rükəti vitrin 3 rükətini bir salamla dalbadal qılsa, onda ikinci rükətdə təşəhhüddə oturmalı deyil. Çünki İmam Həkimin Müstədrəkində rəvayət etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, vitri məğribə oxşar şəkildə qılmayın. Yəni, vitri üç rükət qılanda məğribə oxşar şəkildə qılmayın. Çünki bir adam vitri bir salamla, yəni üç rükəti bir salamla qılsa, ikinci rükətdə təşəhhüdə otursa, o eyni ilə məğribə oxşayacaq. Yəni, sanki məğrib namazı kimi qılmış olacaq. Və bu da sünnə ilə qadağan olunub. Ona görə vitr namazını 3 rükət qılanda 2-ci rükətdə təşəhhüdə oturmursan. Birbaşa qalxırsan 3-cü rükətə və bu cürdə namazı tamamlayırsan. Və bu da vitr namazının 2-ci növ, yəni qılınma formasıdır. Yəni vitr namazının 3 rükət qılınma forması. قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين